Əvvəla bütün televiziya tamaşaçılarını salamlayıram və bütün Azərbaycan xalqını təbrik edirəm bugün. Gündür bu Novruz bayramı bizim milli bayramımızdır. Bütün Azərbaycan xalqının Novruz bayramı mübarək olsun. Günün gönçəsi, əlbülə avaz gəlib, Novruz gəlib, yaz gəlib. Bayramınız mübarək olsun, əziz Azərbaycan xalqım. Sizlərə bu gözəl Novruz bayramında gözəl-gözəl günlər arzulayıram. Gün əmin amanlıq olsun. Bir daha başımızın üstündən qara buludlar olmasın. Allah bizlərə qismət eləsin, elə Qarabağımızda gələn Novruzumuzu qeyd edək, şamızda, qızıl gücümüzdə. Allah sizlərə can sağlığı versin. İki belə bayramlara çıxasın, soylu qısaqlı günlər yaşayar. Dünyamızda bir daha müharibə olmasın. Salam olsun bütün Azərbaycan xalqına, bizi sevən izləyicilərə, hər kəsin bayramı mübarək olsun. Salam olsun sevənlərə də, sevməyənə də. İnşallah gələn il bu vaxtı Qarabağımızda qeyd eləyək Novruz bayramı. Hər zaman üzümüz gülsün. Bütün keçmişdə qalsın yaşananlar, göz yaşları, şəhidlərimizə Allah rəhmət eləsin. İnşallah bu gündən sonra sadəcə üzümüz gülsün, hər zaman bayram olacaq, günlərimiz bayram buluşsun. Ötürəm hər birinizi. Bütün Azərbaycan xalqını Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Bütün Azərbaycan xalqına uzun ömür, can sağlığı arzulayıram. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə Allah şəfa versin. Dünyamız salamat olsun. Gözəl xalqım, gözəl millətim, gözəl bayramımız mübarək olsun. Bu Novruz xalqımıza yeni uğurlar, yeni səadət gətirsin. Allah təala bütün xalqımıza can sağlığı versin və bütün bayramlarımızı belə mehriban, belə şən, belə ürəkdən qeyd edək. Təbrik edirəm hamınız. Hoş gördük bu əziz Novruz bayramında. Sizləri təbrik edirəm. Xoşbəxtlik, əminamanlıq, sürürlük, bərabərlik arzu edirəm. Türk dünyamız, Azərbaycanımız var olsun. Birimiz var.
dedim sənə, sən də eşqini gəl söylə mənə. Əziyyət verməz sevən sevənə, gəl görüşək biz bu ilk baharda. Əziyyət verməz sevən sevənə, gəl görüşək biz bu ilk baharda. Gör neler deyir, sevgi nəğməsi bir-birin sevir. Bu rəvayəti sevənlər bilir, gəl görüşək biz bu ilk baharda. Quşların səsi gör neler deyir, sevgi nəğməsi bir-birin sevir. Bu rəvayəti sevənlər bilir, gəl görüşək biz bu ilk baharda. Görüşək biz bu ilk baharda, gəl görüşək biz bu ilk baharda, gəl görüşək biz bu ilk baharda. Xoş gördük dəyərli televiziya izləyicilərimiz, Milli Mənəvi Dəyərlər Verilişi Aygün Hüseyin təqdimatında yenidən sizlərlə bu əziz, xoş, Novruz, baharlı bayram ərəfəsində sizlərlə görüşə gəldi. Studiyamızda qonaqlarımı iki növbədə təqdim edim. Üç kitab müəllifi, Qızıl Qələm Media Mükafatı laureatı, bir çox mükafat və diplomlara layiq görülmüş. Qardaş Türkiyəmizdə, Pakistanda, Özbəkistanda şeirləri çap olunaraq bir çox festivallarda iştirak edən bizim dəyərli ziyalımız, müəllim, şair İmran Gülbulaqlı. Hoş gördük. Müğənni xanım Tahirə Yusuf qızı. Müğənnimiz eləcə xanım Güldü Qarabağlı. Xanəndə müğənnimiz Rahib Adil Şirinli və eləcə də tarzən Həsən Həsənzadə. Minnətdarıq sizə gözəl ilk ifanı sizi, bizləri, dəyərli izləyicilərimizi salamladınız. Yox, buyurun İmran müəllim, ilk növbədə sizə sual vermək istəyərdim. Xoş gördük bizim dəyərli studiyada olan qonaqlarımı. Novruz ərəfəsindəyik. Bilirsiniz ki, Novruz xoş bir bayramdır. Bir çox dünya ölkələrində bu bayram qeyd olunur. Amma Azərbaycanda qeyri, demək olar ki, qeyri bir, yəni, müstəsna bir hal kimi, başqa bir şənli abuhava ilə qeyd olunur. Bax, bu barədə nə deyə bilərdi? Biz şair kimi, ziyalı bəli, kimi, buyurun. Nəğməli, musiqili, bayram əhval ruhiyyəli, bu gözəl verilişdə gözəl xalqımızı təbrik edirəm. Birinci növbədə. İkinci növbədə dəvətə görə təşəkkür edirəm. Müqəddəs bayramdır, min ildən çox tarixi olan bir bayram. Yəni, mənim üçün hal-hazırda iki gözəl bayram, bir zəfər bayramı, qələbəmiz, ikinci Novruz bayramı. Xalqımızın ən qədim, gözəl adətidir. Bu bayramın çox qədim tarixi var. Mən qısa imkan varsa məlumat verim. Türkologiya elminin banisi Mahmud Kaşqarlının 10-cu əsrdə yazdığı Divan Lüğəti Türk əsərində bayram haqqında məlumat verdi. Nizami Gəncəvi İskəndərin poemasında müşabə İskəndərin Novruz ərəfəsində Azərbaycana dəvət edir. Və tonqal ətrafında ona bir sıra maddi nemətlər verir. Bu da Novruz bayramının qədim tarixinə işarədir. Digər şairlərimizin, yazılarımızın əsərlərində Novruz haqqında çox tarixi məlumat verir. Baxın, təsadüfi deyil ki, 2009-cu ildə UNESCO Novruz bayramını qeyri-maddi mənəvi iş siyasi daxil edir. Bəli. 2010-cu ildə fevralın 23-cündə səhv eləmirəmsə, 23 fevral olmalıdır. BMT-nin Baş Assambleyasının 64-cü sessiyası Novruz bayramı dünya bayramı miqyasında çatdırılır. Bak, görürsünüz, bu bayramın nə qədər müqəddəs, nə qədər gözəl bayram olduğunu göstərir. Əsas da məkan, Odlar Yurdu Azərbaycandır. Bəli, dövlətimizin, ölkəmizin qədim Odlar Yurdu, buna bir gözəl nümunədir. Əlbəttə ki, mənim dəvət eləmizi çox sağ olun. Mən də bir yaradıcı insan kimi istəyərdim bir şeirlə xalqımızı ürəkdən təbrik edin. İcazə verirsiniz. Buyurun. Mənim bu Novruzla bağlı bir neçə şeirlər var, təbii. İndi mən istəyərdim xalqımızı gözəl təbrik edim. Nəzmə çəkmişəm. Təbrik edim.
Gəldi bahar, gəldi yaz. Qələm götür, şeir yaz. Al qoyunla telli saz, bayramınız mübarək. Tamam. Adət yolu, xalq yolu, süfrəniz olsun dolu. Ürək dolu, söz dolu, bayramınız mübarək. Hamınıza xoş olsun, süfrələrdə aş olsun. Yeyin için nuş olsun, bayramınız mübarək. Qohum ilə, dost ilə, hamıya şad gün ilə. Nəğmələr gəlsin dilə, bayramınız mübarək. Hər qıza, hər oğlana, xonsa aparsın ana. Deyək Azərbaycana, bayramınız mübarək. Qoy Allah nəsib etsin, çətin günlər tez geçsin. Hamı şəfaya geçsin, bayramınız mübarək. Deyək gülək bir qədər, heç və getməsin hədər. Uzaq olsun qəmkədər, bayramınız mübarək. Şeir biraz uzun şeirdir. Yəni, ben qısa dedim, bir daha xalqımızı təbrik edirəm. Allah təala xalqımıza gözəl bayramlar nəsib eləsin. Amin. Bayram demişkən, indi də bir gözəl bizim müğənnimiz Rahib bəydən gözəl bir ifa. Buyurun. Yaman düşmüşsen
hanım, adətənələrimiz var, 4 çərşənbəmiz var. Novruz bayramı gəlməmişdən öncə 4 çərşənbəmizi qeyd edirik. Bu çərşənbələrin də özünə aid çox qəribə adət-ənənələri var. Bax, siz uşaqlıq illərinizdə bu çərşənbələri, Novruz bayramı haqqında nə söyləyərdiniz? Buyurun. Bizim şairimiz də qeyd elədi, Novruz bayramı min illərin bayramıdır. Nə qədər danışsaq o qədər var. Amma veriliş çərçivəsinə görə bir balaca Novruz haqqında uşaqlıq xatirələrimdən deyərdim ki, düzdür, biz qulaq falına çıxardıq. Sonra gecələr niyyət edib güzgüyə baxardı ki, qızlarımız görək hansı oğlana qismət olarsa güyə bədahətən güzgüdə görə bilərdi. Sonra biz, məsələn, rayonda kətdə çay ax deyirlər, balaca su axan yer. Bəli, ora qırmızı karandaş, qara karandaş bir yumurta, o vaxt ki çözə deyirlər, mis kasalar. Niyyət tutub qoyardıq axşamdan, səhərlər gedib götürərdik, əgər arzumuza yetərdiksə, o yumurta qırmızı xətlənərdi. Yox, arzumuza yetməzdiksə, qara xət düşərdi. Mən inanın ki, bunun şahidi olmuşam. Biz Kür qırağına getmişdik, bu Kürdəmir tərəfə bir Novruz bayramını biz orada keçirdik. Deməli, mən yumurtanı Kür çayının qırağına aparıb qoyduq, marağa bax, kömür apardım. Bir də boyaq, gələn tapmadıq biz onda. Səhər-səhər tezdəndən durduq getdik Kürün qırağına, gördü yumurta düşüb boyanıb, qırmızı bir rəng alıb. Həqiqətən niyyət tutmuşdum. Elə bir Allah məni o niyyətimə çatdırdı. Bir dəfə də elə oldu. Mikrofonu yaxınsın. Anam rəhmətli. Deməli, səhər-səhər getdim ki, yumurta boyanıbdır. Yumurta boyanıb. Aa, bu nə olan işdir? Qırmızı xətlər. Çox mənə bir qəribə gəldi da. Bu sirdir ki, bu belə ola bilməz axı. Hə, deməli, onu da rəhmətli yanım eləmişdi. Gedib ki, yumurta ağ qalıb. Belə yanı şeylər olur. Qulaq falına çıxmışıq. Yaxşı sözlər eşidərdiksə, yaxşıya işarədir. Mən çalışırıq ki, Novruz axşamı xoş sözlər danışaq. Çərşənbələrdə xoş sözlər danışaq. Süfrələrimizdə bütün bu olan naz nimətlərimizdən olardı, su olardı. Cürbəcür, 7 löm, 7 cürə yeməklər deyirdilər, pişirib hazırlanırdı. Yəni, gözəl adətlərimiz oldu. Yumurta döyüşü olurdu, yumurta papaqatlı olurdu. Uşaqlar gəlirdi, papaqatılırdı, hədiyələr qoyulurdu. Nə deyim belə, Aygün xanım, bir daha xalqımızın bayramını təbrik edirəm, amma hal-hazırda bizim rayona Qəbəliyə qəşəng qar yağıb. Biz Novruzu bu il qarla qarşılamışıq. Ruzulu bərəkətlidir. Bu ruzu bərəkətli. Evdə həmişə söz, yəni mehriban danışarlar, musiqi səsi gələr ki, kimsə birdən fala çıxmış, gözəl bir musiqi, yəni ili qədəmli gəlsin və biz elə bu musiqi qədəmli gəlsin deyə biz müğənnimiz Güllü Qarabağlıdan bir ifa. Buyurun, söz sizindir. Sən gül bağında bir mən olum bir də sən bir cəmən bir də sən gül bağında bir mən olum bir də sən təkcə sən bir də mən gül bağında bir mən olum bir də sən məcnun olub düşməmişəm çöllərə Eşki təmiz leyliyəm Aşıq oldum eşki təmiz leyliyəm Tək yaradan şahid bizim sevgiyə Tək yaradan şahid bizim sevgiyə Qəlbində tək bir mən olum bir də sən Qəlbində tək bir mən olum bir də sən Təkcə sən bir də mən
bir mən olum bir də sən, təkcə sən, bir də mən, qəlbində tək bir mən olum bir də sən. Duyğusu saf, eşki təmiz gözəlin. Gözlərindən öpüm belə gözəlin. Gözlərindən öpüm belə gözəlin. O gözlərdə bir mən olum bir də sən. O gözlərdə bir mən olum bir də sən. Bircə mən, bir də sən. O gözlərdə bir mən olum bir də sən. Sən bir də mən, o gözlərdə bir mən olum bir də sən. Məcnun olub düşməmişəm çöllərə, məcnun olub düşməmişəm çöllərə. Aşıq oldum eşqi təmiz Leyliyə, aşıq oldum eşqi təmiz Leyliyə. Bizim sevgiyə, tək yaradan şahid bizim sevgiyə. Qəlbində tək bir mən olum bir də sən. Qəlbində tək bir mən olum bir də sən. Təkcə sən, bir də mən. Qəlbində tək bir mən olum bir də sən. Təkcə sən, bir də mən. Qəlbində tək bir mən olum bir də sən. Mən olum bir də sən. Qəlbində tək bir mən olum bir də sən. Novruz duyğuları, mən bir dənə bu şeirimlə sizdən söz alacağam. Sevən ürəklərin sözü kimidir? Dadlı şəkər bura, paxlava. Yanır alov alov bayram tonqalı, məhəbbət ətrinə bələnib hava. Şəkər bura, paxlava. Gözəl bayram ərəfəsində. Bax, bu nə söyləyərdiniz bu neymətlərimiz barəsində? Təbii ki, bayram ərəfəsində bütün analar, bacılar, qızlar, gəlinlər, nənələr ən dadlı, ən ləzzətli belə deyək də maddi neymətləri hazırlayıb süfrələrə düzəldir. Bu bayramı, Novruz bayramının bərəkətli olmasına xəbər verir. Elə biz göçün çərşənbələri, su çərşənbəsi, od çərşənbəsi, yer çərşənbəsi, torpaq çərşənbəsi. Hamısı böyük adətlərlə bağlıdır. Zaman gələr bunun haqqında bir söhbət edərik. Bu çərşənbələr elə belə deyil. Bütün çərşənbələr yüksək keçərdir. Baxın, mənim mənsub olduğum bölgədə Amasya, Ağbaba, Şöyrəyəl mahalının Gülübulaq kəndində mənim uşaqlıq xatirəmdə qalıb. Gözəl adətlər vardı. O adətlərdən biri, mən onu burada görmürəm. Novruz bayramı günü səhər-səhər. Lap səhər. Biz gedərdik çay qırağına, bulaq qırağına. Cavan oğlanlar, qızlar. Müxtəlif səhəng götürərdik. Bir-birimizə su atardı, sulaşma olardı, su aydınlıqsa deyərdi. Və bizim bölgə çox soyuq bölgə idi. Mart ayının 20-21-i, səhər-səhər, tamamilə su içində evə qayıdaq, çox qəribədir, heç kim xəstələnmədi. Bu sulaşma aydınlıq idi. Məsələn, bizdə deyək ki, biz bir tərəflərdə çanta, güllü çanta dikərdilər, atardıq boynumuza və kənddə gəzərdik, heç kimin qapısına getməzdik. Bizi çağırardılar və çantamızı müxtəlif şirniyyatlara doldurardı. Ən gözəl adət, Novruz bayramı ərəfəsində hansı evdə, hansı ocaqda nişanlı qız varsa, təzə gəlin gəlibsə, ora mütləq pay gələrdi. Kənd əhli yığışardı, gedərdilər, təbrik edərdilər. Əgər kimsə küsülübsə, barışdırardılar. Mütləq məzarlığa gedilərdi, mütləq. Dünyasını dəyişənlərin ruhlarına dualar oxunardı. Bax, belə gözəl adətlərimiz var idi. Bəli, səməni qoyulardı. Rəhmət oxunardı. Kimin də evində Novruza qədər dünyasını dəyişmiş varsa, o adamın gedib ürəyini alardılar. Ona başsağlığı verərdilər, qara bayram edərdilər. Bunlar belə gözəl bayramlar yalnız xalqımızın, Azərbaycan xalqına məxsus bayramlar. Çox qədimdən gəlib bu bayram. Tam doğru vurğuladınız ki, bu adət ənəmizdə
qəbirlərə gedirlər, ölülərini ziyad edirlər. Səhər erkəndən su başına gedərdi. O həmin o suyu gətirib evlərə səpərdi ki, ev bərəkətli olsun, aydınlıq olsun, şəffaf olsun. Və bizimkilər bir yerdə, nənəm gilə, həmişə uşaq vaxtı, oturardıq bir yerdə, bir bugün bizim ailə üçün, sonra o biri ailə üçün gözəl bir yerdə şəkərbura, paxlava bişirərdi. Və gözəl o adətlərimizə vardı ki, biz şəkərburanın üzərinə öz adlarımızı yazardı. Bax, burada mənim yadıma düşür ki, bizim ölməz deyərdi müğənnimiz, əməkdar artistimiz Məhməd Bağır Bağırzadə, Şəkər bura, paxlava, gözəl bir musiqi mahnısı var idi. O gözəl mahnı səsindəki özünündür. Allah rəhmət eləsin, gözəl sənətkar. Mən xahiş edərdim bizim rejissorumuzdan, biz onun da bayramını təbrik edəm, burada bizim əziyyətimizi çəkir. Və ondan bir balaca da olsa, Məhməd Bağırımızdan o Şəkər bura, paxlava mahnısının ifasını səsləndirərdir. Dəyərli ziyalımız, bəlkə bu yerdə bir şiir sizdən, buyurun. Mən bir şiir oxuyacağım. Elimizdə, obamızda adət ənənə necə keçirdi? Mən onu nəzmə çəkmişəm, amma qeyd edim, bu bizim dialektimizdədir. Bəzi dialekt sözlər var, ola bilər kiməsə aid olmasa. Bəli. Birbaşa öz dialektimizdə bunu qələm almışam. Qanadsız quş kimidir,
İnsan yurtsuz, vətənsiz. Neçə ildir qalmışıq gözəl vətənin sərsiz. Qərb Azərbaycan torpaqlarına qayıdandır, əminəm. Kənddə gözəl olardı ilin hər fəsilləri. Baharı gözləyərdi bütün kənd nəsilləri. Bayrama bir ay qalmış, aloy pulu qalardı. Aloy pulu, yəni tonqal qalardı. Tonqalın ətrafında çox mehriban olardı. Çox gözəl bir adətdir tonqal üstdən atılmaq. Bu bayram ərəfəsinə eldi üstə qatılmaq. Güllü bulaq adəti qoruyub saxlayardı. Kənd əhli bir-biri ilə ət və iman bağlayardı. Bayrama az qalanda evdə biləl gəzərdi. Ana-bacı evləri səliqəli bəzərdi. Çörək damı, əv damı, gəlib sözlər bir təkrarlayıram. Çörək damı, əv damı, unla ağardılardı. Evdə olan ağırlıq məcazi mənada, çölə çıxardılardı. Balaca qızcığazlar güllü don geyilərdi. Donları bulaşanda analar deyilərdi. Cavan qızlar gəlinlər, deyərdilər tapmaca. Şıltaq, şuluq uşaqlar atardılar atmaca. Bir zarafat o vardı, bulaq üstə savaşmaq. Həştə bizdə var idi bayram günü savaşmaq. Damağa çıxışaraq məzarlığa gedərdi, rəhmətlər ruhuna hamı dua edərdi. Yaşatdıq illər boyu bizə məxsus bayramı, Ağbaba şöhrəyində qayğı keç idi hamı. Bir daha təbrik edirəm, elimizə, obamıza belə günlər arzulayıram. Allah sana bayram nəsib eləsin. Buyurun. Doğrudan da bütün adət ənələrimizi siz bu şeyinizdə cəmləşdirmişsiniz. Yəni tapmacalar deyilərdi, tonqalın üstündə ağırlığımız, uğurluğumuz deyib tonqalın üstündən tullanardı. Bax, bizim dəyərli müğənnimiz Güllü xanım, siz nə deyə bilərdiniz? Hər halda uşaqlığınızda necə keçirmişsiniz bu Novruzu, xatirələriniz? Ölüşərdi bizlərlə. Buyur. Bu arada təşəkkür edirəm Aygün xanım məni dəvət etdiyiniz üçün. Mən də söz verdim, gəldim. Yəni, Novruz bayramı elə bir bayramdır ki, ilk növbədə bizim milli dəyərlərimizdir. İndi böyüklər daha gözəl bilir, danışdılar. Yəni, mənim anam danışır, o adətlər kəndlərdə, rayonlarda daha zəngindir. Amma biz də yəni gözəl keçirtmişik, indi gənc olmağımıza baxmayaraq, biz də o qədər olmasa da adətləri yəni görməsək də ən çox eşitmişik ki, keçmişdə daha maraqlı olardı. Amma bu il təbii ki, biz də səmənlər cücərdirik, yumurtalar boyanır, şamlar yanır. Qulaq falına mən hər il çıxıram. Yəni, ən sevdiyim məqam odur ki, qulaq falına çıxıram, niyyətlər tuturam. Allah bütün xoş niyyətləri qəbul etsin. Bizlər də, sizlər də onların içində. Papaq atma, onu uşaq vaxtı edərdim. Böyüyəndən sonra yox. Təbii ki, gözəl bayramdır, milli dəyərlərimizdir. Novruz haqqında nə qədər danışsaq, yəni sığmaz. Bəli, tam doğru vurğuladınız. Novruz bayramı bizim milli adət ənələrimizdir, qədim. Bir də üzr istəyirəm, bir buyurun. Maraqlı məqam yadıma düşdü. Buyurun. Mən uşaq olanda yadıma gəlir gənc qızlar, duzlu kökə pişirərdilər, yeyərdilər ki, kimə qismət olsa, güya ki, yuxusundan ona gətirib su verəcək. İndi o zamanlar belə həqiqətən maraqlı gəlirdi, uşaq idim, indi biraz gülməli gəlir. Təbii ki, bunların çoxusu adətlərin içərisində doğruları da var, amma olmayanları da var. Yəni, belə desək, maraqlı da amma yenə inanclardır. Bəli, bəli. Çox, yəni, o da çox yadda qalan bir məqamlardan biridir mənim üçün. Babalarımızdan bizə irsən keçən adət ənələrdir. İndi baxmayaraq ki, bəzi adət ənələrimiz unudulur, amma bəziləri yadda qalır. Amma ən gözəli də bir üzr istəyirəm, odur ki, yəni həqiqətən Novruz bayramı bizim milli dəyərimiz, dediyimiz kimi ən gözəli də odur ki, çox gözəl təamlar düzülür bizim süfrələrimizə. Mən çox istəyərdim ki, Novruz bayramını başqa ölkələrə də tanıdaq. Mənim bəzən başqa, yəni uzaqda yaşayan başqa ölkələrdən gedir söhbət. Mənə sual verirlər ki, nə mənası, yəni o bayramın nəyə görə sizdə 4 çərşənbə, deyirəm ki, siz bizim o bayramın gözəlliyini bilsəz, o təamları dadsaz, ümumiyyətlə o mənzərəni görsəz, bəlkə də siz də qeyd eləyərsiniz. Bəli, bu mənzərəni görmüşəm. Gəlin biz də gözəl biz izləyicilərimizə bizim tarzənimiz Həsən Həsənzadədən bir ifa. Thank you.
Güzel bizim müğənnimiz Tayra xanım. Bax, siz daha nə söyləyə bilərdiniz bu adət ənənəmizdə? Aygün xanım, o qədər burada gözəl adətlərimiz danışıldı. Bax, bizim gözəl gənc müğənnimiz danışdı, gözəl yazarımız. Bax, bu adət ənənəmizdən biri də küsülər barışı. Hə, küsülər barışı. Barışdınız varmı bax bu il? Desəm ki, heç küsməmişəm heç kəsdən. Olmayıbdır, yalan deyərəm. Küsülü olmamışam. Amma kimlərsə barışdırmışam. Hə, o olubdu. O olubdu, barışdırmışam. Amma bir dənə balaca bir adətimizi deyəcəm. Rəhmətli anam kətdə hamı heyvan saxlayardı da. O vaxtı evdə çörək bişirərdi, xamır yoğurub. İndi duruş çıxıbdı, üzr istəyirəm. İndi müəyyən şeylər çıxıbdı. Yadımdadır ki, səhər-səhər anam səhəngi götürüb gedərdi çaydan. Danışmamış lal su gətirərdi. Suyu gətirərdi, o sudan maya götürərdi. Həm ondan o biz qatıq düzəldirdik da, qatığa maya düzəldərdi. Bir də o çörək xamır üçün o sudan maya düzəldərdi. Onda bax o maya tuturdu. Deməli il təzələnəndə bizim o ağartımızın da deyim də heyvanın o ağartısı da təzələnirdi mayası, çörəyimiz də mayası təzələnirdi. Yəni adətləri saysaq qutarmaz, yəni bir günə sığmaz. Elə bu da mənim bir anamdan qalan yaddaşım, xatirəmdir. Bir də bir şey qeyd edim, o bayram aşları ki pişirərdi. İndi rayonda bir başqa cür, bizdə döşəmə plov deyirlər, döşəməli aş. Onu pişirərdi həmişə anam. Bizdə bir aydaçan gül var idi. Həmişə aparırdı onun dibində, közü qoyurdu, üstündə sacayaq qoyurdu, aşı orada dəmə qoyurdu gülün dibində. Yəni sual verirdi ki, niyə deyir o gülün, qoy bunun hərarətindən o güldə tumurcuqlar yaransındı da yazıb bizim tərəflərdə soyuqdu Qəbələ zonası. Nə maraqlı adət. Bəli, çox gözəl adət ənənədir. Bizdə də belə bir adət var ki, indi də yəqin edirlər. Balıq bişirlər, içinə bir qızıl əşya qoyurlar və o bölünür. Bu balıq, yəni o qızıl əşya kim tərəfindən çıxarsa da onun üçün hədiyyə olar. Oh, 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 oh
düşmənim, könül evim talandı. Benden ayrı gezme gülüm amandı. Sensiz mənim, könül evim talandı. Bu dünyada bir məhəbbət talandı. Ağlama sevdam, ağlama sevdam, ağlama, ağlama sevdam, ağlama sevdam, ağlama, ağlama sevdam, ağlama sevdam, ağlama, ağlama sevdam, ağlama sevdam, ağlama. Bəli, buyurun, sizi dinləyək indi. Şuşamızda cənab prezidentimiz tonqal yandı. Bu böyük şərəfdir. Və bu mövzuda bir şeir var, burada işğaldan azad olunmuş ərazilərini təbrik etmək istəyirəm, çox qısa. Novruz gəldi ellərə, deyək mübarək olsun. Bahar gəldi ellərə, deyək mübarək olsun. Seviz qondu üzünə, gözəl sızır üzünə. Şuşamızın özünə, deyək mübarək olsun. Xoş açılsın səhəri, açsın qəmi qəhəri. Gözəl Ağdam şəhəri, deyək mübarək olsun. Sevindirdi hər kəsi, qalib gəldi ölkəsi. Tam Füzuli bölgəsi, deyək mübarək olsun. Güdəş qonsun dağına, bərəkətli bağına, Cəbrail torpağına, deyək mübarək olsun. Çatdı qalib ilinə, daim qədri bilinə, Zəngilanın ilinə, deyək mübarək olsun. Bu dünyada tanına çatsın arzu kanına, Kəlbəcər məkanına, deyək mübarək olsun. Dərd bəladan qaçıla, bütün yollar açıla, yığışaq biz Laçına, deyək mübarək olsun. Yollarına iz tutaq, şərəfinə söz tutaq, Qubadlıya üz tutaq, deyək mübarək olsun. Həbs olubdu iqbalı, dərsidir bu gün halı, bizim olsun xocalı, deyək mübarək olsun. Xoş qələbə sorağı, dalğalansın bayrağı, Can Qarabağ torpağı, deyək mübarək olsun. Can Qarabağ torpağı, deyək mübarək olsun. Azərbaycan bayramı mübarək olsun. Həqiqətən də mübarək olmuş demişkən, bizim xanəndə müğənnimiz Rahib Adışirindən bir ifa gəlsin. Gözlerimde yine kile yokundu. Ben ne dedim yüreğine tokundu. Bu adetti aralıkta söz ola. Gel barışa niye küstün niye ya. Bu adetti aralıkta
gel barışa, niye küstün, niye yar? Üreğimde hatireler oyandı, öten günler göz önümde dayandı. Bir olardı söhbetimiz sözümüz, bir gülerdi yüreğimin gözümüz. Bir olardı söhbetimiz sözümüz, bir gülerdi yüreğimin gözümüz. Yanağını çiçeklerde aradım, çemenlerin saçın deyip daradım. Ağ yüzüne dedim budur sabahım, niye küstün, nedir benim günahım? Ağ yüzüne dedim budur sabahım, niye küstün, nedir benim günahım? Ayna sular gözlerindi dedim ben, hoş nağmeler sözlerindi dedim ben. İlk eşkime bir kez seni istedim, neyleyim ki dönüş yoktu kismetim. İlk eşkime bir kez seni istedim, neyleyim ki dönüşü ismetim. Neyleyim ki dönüş yoktu kısmetim, neyleyim ki dönüş yoktu kısmetim. Bəli, bax İmran müəllim, bu gözəl adətlərdən danışdıq. Daha nəsə, bəlkə bir sözünüz? Buyurun, sizlərdən. Mən hürmətli tamaşaçıları nəzərinə çatdırım ki, bu verilişimizin aparıcısı. Agün Hüseyin gözəl şairlərdir, gözəl şeirləri var Agün Hüseyin. İcazə verirsəydiniz, mən bayaq öz şeirlərimi oxudum. İndi Agün xanımın bu Novruzla bağlı bir şeiri olmalıdır. İstərdim onu oxuyum. İcazə verirsiniz. O, hoş olar bizə üçün, bizim ziyalımız. Agün xanımın bir çox şeir kitabları var. Və bir şeiri də burada səməli. Üstünə sərmişəm mən öz sevgimi. Üstünə sərmişəm mən öz sevgimi. Gözəl naxış yoxdur naxışın kimi, bahar təravətli baxışın kimi. Bu gün yaşıllaşıb könlüm səməni, səndən ilham alıb dağlar dərələr, söllərə yamyaşıl xalı sərələr. Ruhuma güzgüdür bu mənzərələr, bu gün yaşıllaşıb könlüm səməni. Gülür təbiətin yaşıl yuxusu, ay gün ürəklərin daşır duyğusu. Səpilib ruhuma bahar qoxusu, bugün yaşılab könlüm səməli. Gözəl şeir. Təbrik edirəm, gözəl ifadələr. Mən sizə minnətdaram ki, siz dəyərli bizim ziyalımız, müəllim, pedaqoq, siz bizim şeirimi səsləndirdiniz. Çox sağ olun. Gözəl şeir həmişə səslənməlidir. Gözəl yazmışsınız. Əlləriniz sağ olsun. Sağ olun, minnətdaram. Bu yerdə siz müğənnilərdən tarzən bizim Həsənlə ifası ilə siz canlı bir ifa istəyərdim ki, bizim dəyərli izləyicilərimiz üçün canlı bir ifa gəlsin. Müzik
Mən aşıq gözlərinə baxım gözlərinə Mən aşıq gözlərinə baxım gözlərinə Özüm özünə qurban gözüm gözlərinə Özüm özünə qurban gözüm gözlərinə Özüm özünə, özüm özünə qurban gözüm gözlərinə Özüm özünə, özüm özünə qurban gözüm gözlərinə Sevgilim aşk olmasa varlık bütün efsanedir Sevgilim aşk olmasa varlık bütün efsanedir Eşkitten merhum olan ayan İnsanlığa bir canedir Ayyad ayyad ayyamın Ölkemizde gör neler var başkadır alemdeyiz Ölkemizde gör neler var başka bir alemdeyiz Her şey bir nazeniyen Her gönçe bir zahane bir ayda kaçar Hay aman ey Vatanımın seyrine çağırıram elleri Hürmet görmek isteyen Azerbaycan'a gelsin Bazen bey Bəzənib başdan başa şəhərləri, kəndləri Belə cənnət görmək istəyən Hörmət görmək istəyən Azərbaycana gəlsin ay aman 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 ay aman Ay aman aman ay Azerbaycan rəqsi İzləyicilərimiz, sizlərlə bu Novruz ərəfəsində xoş ovqatla bərabər olduq. Bizə ayrılan efir vaxtı sona çatırıq. Novruz ildə, yeni ildən sonra sizlərlə yenidən görüşmək ümidi ilə sonda bizim dəyərli müğəndimiz Tahirə xanım Yaşa Azərbaycanım, Türk dünyam deyərək yeni ildə yeni görüşlərə dək. Sağ olun, var olun. Mən həmişə fəxr etmişəm, üzümdə fəxr edirəm ki, mən Azərbaycanlıyam.
kanıdır cadanların. Üstüne bir yaraşıktır yaşı bağlarım. Bizimle bir bağışlamıştır güzel çağlarım. Yurdum yuvam meskenim sen Azerbaycanım. Anam doğma vetenim sen Azerbaycanım. Yurdum yuvam meskenim sen Azerbaycanım. Anam doğma vetenim sen Azerbaycanım. Bilir ki tükenmeyen servetim vardır. Sinen üstü ak pambalı kent harmanardır. Burukların göy hezerde katar katardır. Yurdum yuvam meskenim sen Azerbaycan'ım. Anam doğma vetenim sen Azerbaycan'ım. Yurdum yuvam meskenim sen Azerbaycan'ım. Anam doğma vetenim sen Azerbaycan'ım. Qarabağım gözəl Şuşam ana torpağım. Sənə qurban olsun mənim bu şirin canım. Vətənim sən Qarabağım gözəl diyarım. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. Mən xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdim. Şuşanı azad etdim. Bu böyük qələbədir. Bəşərlərimizin, ulu öndərin ruhu şaddır bugün. Gözün aydın olsun Azərbaycan. Gözün aydın olsun dünya Azərbaycanları. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Meskenim sen Azerbaycan'ım. Anam doğma vetenim sen Azerbaycan'ım. Yurdum yuvam meskenim sen Azerbaycan'ım. Anam doğma vetenim sen Azerbaycan'ım. Yurdum yuvam meskenim sen Azerbaycan'ım. Anam doğma vetenim sen Azerbaycan'ım.